öz hukukunu bərpa etməlidir. İnsan mübariz olmalıdır. Şeytanla mübariz aparmalıdır. Şeytanın dostları ilə mübariz aparmalıdır. İnsan dayanarsa, öz haqqından keçərsə, Allah yanında ən zəlil insandır. Ən rəzil insandır. Siz baxın, Ərəf surəsində 40-cı ayələrindədir. 38-dən sonraki ayələrə baxın. Deyir ki, qiyamət günündə məzlumlar deyəcək ilahi, bu zalimlər bizə zülm etmişdir. Bunlar bizim haqqımızı aldılar. Fəatihim ədəbən zəyfən. Onlara iki bərabər cəza verginə. İki bərabər. Allah deyir ki, qalə li kullin zəyfun. Onlara iki bərabər yox, hamıza bərabər verəcəm. O zülm eləyirdi, o yolu seçmişdi. Sən niyə zülmə təslim olmuşdun? Qalə li kullin zəyfun. Ayədir də Quran-ı Kerim. İkisə də bərabər verərəm, narahat olmayın. Sizin haqqınızı kəsmərəm. Allah niyə deyir hər ikinizə, hər iki dəstəyə, hər iki tayfaya, həm zülmədənə, həm zülmə razı olana bərabər cəza verəcəm? Çünki sən əlinin dalıyca geçsəydin, o sənə zülm eləyə bilməzdi ki. Sən boyun əyməsəydin, o sənə zülm eləyə bilməzdi ki. Sən burada mehrabda deyirdin, Allah mən təkcə sənə ibadət edirəm, səndən kömək istəyirəm və canım fədadır sənin yolunda buna. Əməl etsəydin, bunda sadiq olsaydın, o sənə zülm edə bilməzdi ki. Əgər gəlib bugün müminin, aliminin məsciddən də çıxartmaq istəyirlərsə, da bundan böyük zülm yox. Sən barları cavanlarla doldurubsan. Cavan uşaqlar narkomaniya aludə olublar. Başqa fəsadlar üst götürüb gedir. Hicabla uşaqları məktəbə qoymursan. 20% torpaqlarımız işğal olunub, süni olaraq gecikdirilir. Qadın qızlarımız əsirdir. Bundan danışmırsan. Bir nəfər alim gəlir məsciddə Quranın sözündür. Ondan narahat olursan. Niyə narahat olmursan ermənilər Qarabağda nə eləyir? Niyə narahat olmursan qız gəlinlərimiz əsirdir? Türkiyəyə getmişdi. Qayıdanda mən utandım aeroportda orada qalım. Dedim, gözlüyün qoy geçsinlər bu qadınlar. Üzür istəyirəm mən ifadəmə ki. Buna görə niyə narahat olmursunuz? İstəyirsiniz yenidən biz başlayaq bunlar danışmağa? Demək, bu Azərbaycan xalqına vətənpərvərlik deyəndən nə vaxt düşülür? Bu xalq əgər konstitusiyanı təsdiqləyibsə, bu rəy veribsə, niyə konstitusiyanın əleyhinə gedirsən? Harada var konstitusiyada hicabla məktəbə gedə bilməz? Konstitusiyada var rüşvət almaq olmaz. Niyə rüşvət alırsınız? Biz bütün pullarınız hamısı rüşvətdir. Rüşvət olar. Onu kim desə, o vətən xainidir. Kim rüşvət alsa, vətənpərvərdir. Amma biri deyəndə ki, konstitusiyada bu qadağa yoxdur. Sən niyə eləyirsən? Deyir ki, sən vətən xainisən. Bugün deyə bilərsən sən. Bunu sabah deyə bilməyəcəksən. O vaxtlar keçdi, 5 manat pul verərsən, birinin pensiyasını artırarsan, cəmaatda oturur. O vaxtlar keçdi. Cəmaatın haqqını vermək lazımdır onlara. Biz demirik, duraq. Aləm buraq bir-birinə. Yox, insan öz haqqını istəməlidir. Xanım Zeynəbin davamçısı odur ki, qardaş, o zülmə tabi olmur. Öz haqqını istəyir. Biri deyəndə ki, mənə vergi niyə sən tətbiq eləyirsən? Mənim haqqım vardır, bu vətən xaini olur. Bizim deməyə sözümüz çoxdur. Heç olmasa qoyun bir məsciddə Quranda Allahdan danışaq. Yoxsa elə şeylərdən danışarıq ki, özü də bilmərsiz, bu problemlər harada idilər? Təkbir! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Alimlərimiz nə istədi? Alimlərimiz istəyir ki, qardaş, hicab qadağası götürülsün. Bizim məhbuslarımız azad olsun. Əgər mən öz vətənimdə də həbs olunacaqamsa, onda biz hərə gedək. Biz bildik ermənidir, düşməndir. Bizim torpağımızı işğal eləyib, qız qədinlərimizi əsir götürüb, bildik bu düşməndir. Də mənim uşağım da evimdə məktəbə gedə bilməyəcəksə, onda mən nə gözəməliyəm? Bu həm Quranın tələbidir, həm ümmətin tələbidir, həm də millətin tələbidir. Azərbaycan xalqı müsəlmandır. Onun uşağı məktəbə gedməlidir. Və bizim tələbimiz ondan ibarətdir ki, bu qadağa sünni olan qadağa götürülsün və məhbuslar